Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dost Agentliyinin Könüllü Dost proqramının 3 illiyinə həsr olunmuş sosial sahədə könüllü forumu öz işinə başlayıb. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində təşkil olunan forum gənclərin sosial-iqtisadi, ictimai-siyasi və mədəni həyatda iştirakının, sosial sahədə könüllü fəaliyyətinin və onun faydalarının korporativ sosial məsuliyyətliyin dayanıqlığının təbliği məqsədi daşıyır. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və digər dövlət qurumlarının rəhbərləri iştirak ediblər. Forum əlilliyi olan şəxslərin əl işlərindən ibarət sərginin nümayişi ilə başlayıb. Daha sonra çıxış edən Nazir Sahil Babayev Könüllü Dost proqramının iştirakçılarını proqramın 3 illiyi münasibəti ilə təbrik edib. Nazir ölkəmizdə könüllü hərəkatının genişlənməsində Könüllü Dost proqramının önəmini diqqətə çatdırıb.